Siyasəndəki polis sabiti dəmqasından boğulub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, hadisə onların Bəşir Səfəroğlu küçəsində kirayədə yaşadıqları mənzildə baş verib. Vəfat edənlər Siyəzən rayon polis şöbəsinin əməkdaşları, polis leytenantları 35 yaşlı Elmir Əskərov və 36 yaşlı Faiq İskəndərovdur. Onların yuxuda olarkən boğulduqları ehtimal edilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupunun baş inspektoru Xəyal Talıbov bildirib ki, onların hər ikisi ailəli olub. Ailələri Binəqədi və Sumqayıtda məskunlaşıblar. Özləri isə Siyəzən rayonunda polis əməkdaşları kimi fəaliyyət göstəriblər. Cəlilabadda isə 15 yaşlı qız dəmqazından boğulub. Hadisə şəhərin Vüqar Mürsəlov küçəsindəki evdə qeydə alınıb. Qız xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır.